23 may tarixində Marriott Abşeron Oteldə Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, Respublika Endokrinoloji Mərkəzi və Berlin Chem Menarini şirkətinin birgə təşkilatçılığı ilə 25 may Dünya Qalxana Bənzər Vəzi gününə həsr edilmiş konferans keçirilib. 25-31 may Respublika Endokrin Mərkəz Tiroid Həftəsi və Günü ilə əlaqədar olaraq keçirilən konfransa təşkilat nümayəndələri, dəyərli elm xadimləri və həkimlər iştirak edib. Tədbirdə qalxana bənzər vəz xəstəlikləri və şəkərli diabet, qalxana bənzər vəz xəstəliklərinin cərrahi müdaxilələrindəki yeniliklər, qalxana bənzər vəzi düyünlərinin aparılması üzrə yeniləmiş məlumatlar və anadan gəlmə hipotireoz mövzularına aid maraqlı məruzələr dinlənilib. Tədbirin ərsəyə gəlməyində əsas rolu olan Respublika Endokrinoloji Mərkəzin direktoru, tibb üzrə fəlsəfə doktoru Nərmin İsmayılova 25 may Dünya Qalxana Bənzər Vəzi Günlü konfransı haqqında danışıb. Bugünkü gün bütün dünyada tiroid vəzin xərçənginə ölüm halları 3 dəfə artmaqdadır. Dünya Qalxana Bənzər Vəzi Gününün önəmi ondadır ki, maarifləndirmə aparmaqla, xəstələrin erkən müayinə olunması ilə, bu xəstəliyə erkən təşhis qoyub, erkən yəni əməliyyat lazım, əməliyyat olunsun və yaxud da bu xərçəng xəstəliyi belədir ki, bu xəstəlik birdən-birə olmur. Yəni vaxtında bu xəstəlik diaqnoz olub, əməliyyat olunan zaman xəstə öz həyat fəaliyyətini normal yerinə yetirir. Və bu vəz, balaca bir vəz olmağına baxmayaraq, bütün orqanizmi idarə edən bir vəzdir. Yəni onun ifraz etdiyi hormonlar uşaqlara belə, yəni ki, o hormon çatılmazlığı əqli zəifliyə gətirib çıxarır, uşağın inkişafının normal olmamasına gətirib çıxarır. Və biz də Respublika Endokrin Mərkəzi olaraq bu həftədə, yəni bu 15 maydan 24 maya qədər sağlam insanların qalxanvari vəzi müayinəsi etdik, ultrasəs müayinəsi etdik. Hardasa 156 insan müayinə olunub bir həftə ərzində və bu müayinə zamanı 26 insanda qalxanvari vəz problemi aşkar olunub, hansı ki, bunlar o xəstədən xəbərləri olmur və bununla da və belə silsilə tədbirləri yenidən keçirtməyi biz də düşünürük. Bütün digər endokrin xəstəliklərin vaxtında diaqnoz qoyulub və vaxtında müalicə olunması üçün həm insanların həyat keyfiyyətini yüksəldir, həm də maddi cəhətdən dövlətin ziyan vurmağının qarşısını alır. Berlin Chem Menarini şirkətinin Azərbaycanda nümayəndəliyinin başçısı Ərşad Vətənxa STV ilə tədbirlə bağlı öz fikirlərini bölüşüb. Bizim bugünkü tədbirimizin təşkilatı Qalxana Bənzər Vəzin dünyada qeyd elədiyi 25 may günü həsr olunub. Çox şadam ki, bu tədbirin təşkilatçılığında həm Səhiyyə Naziri Azərbaycan Respublikasının, həm təbibin, həm endokrin dispanser nümayəndələri iştirak ediblər. Bu cür tədbirlərin keçirilməsinin böyük bir üstünlüyü odur ki, qalxana bənzər vəzin xəstəlikləri çox az öyrənilir. Bu xəstəliyin yayılması çox olsa da, fəsadları çox olsa da, bizim həkimlərimiz haqqında çox məlumatlı deyillər, əhalimiz çox məlumatlı deyil. Çox gözəl ki, bu cür tədbirlərin keçirilməsi nəticəsində əhalimiz daha da maariflənəcək və məncə çox gözəl çıxışların nəticəsində həkimlərimiz özləri üçün yeri məlumatlar götürəcəklər. İnşallah davamlı olacaq və belə tədbirlər keçiriləcək. Tədbir haqqında düşüncələrini Təbibin Təlim və Təhqiqatlar Departamentinin müdiri Teymur Mirzəbəli də STV konfransın əhəmiyyətindən bəhs edib. Bugünün məqsədi istər ictimaiyyətin, geniş kütlələrin, istərsə də tibb işçilərinin arasında tiroid xəstəliyinə diqqət ayırmaq, bu xəstəliyi haqqında məlumatların artırılması və nəticədə xəstəliyin erkən aşkarlanması, doğru müalicəsi və profilaktikasını təmin etmək olmuşdur. Hal-hazırda keçirdiyimiz tədbirin də məqsədi budur. Bu xəstəliyə həsr olunmuş müxtəlif aspektlərdə mövzular müzakirə olunacaq və Azərbaycan endokrinologiyasının belə deyək, ən tanınmış professorları, simaları bu tədbirdə var və onlar öz təcrübələrini gənc endokrinologlarla bölüşəcəklər. Sonda konfrans iştirakçılarının sualları cavablandırılıb, fikir mübadiləsi aparılıb.